özü idarə edir. Və sonda yenə gəlir sıralamayla onun sevgi mövzusunun üzərinə. Məmməd Araz sevdiyini də elə torpaq kimi sevirdi. Sevdiyini də belə deyim, könlünü verdiyi o xanımı da çox müqəddəs sevgilərlə sevirdi. Mənim tələbəli illərim yadıma düşdü. Kimsə kimdən küsüşürdüsə deyirdilər ki, sən belə elə bir onun axır yetişəcəyi ayrılıq çağı şeirini yaz, göndər, elə bununla da məsələlər həll olunacaqdır. Və o şeirləri də onun böyüklüyü oradadır ki, üst tutduğu mövzunu, yazdığı mövzunu dediyim kimi ürəyini varaq eləyib, qanını qələmə mürəkkəb eləyib, elə yazıb ki, o mövzuya o cür yanaşan bir də bəlkə min il sonra yetişsin. Məsələn, sevgi haqqında bunun bir mahnı da var. Səndən mənə bir ömürlük xatirə, məndən sənə nə qalacaq, nə bilim. Çətin, çətin bir də daş üstə daş bitirəm, niyə uçdu bu qalacaq, nə bilim. Damağımda bal sevdanın tuşdadı, uşaq ağlım inadına qurşadı. Bu hönkürdü, bu naqəfil gürşadı, kümə dedim, dedi ancaq, nə bilim. Gülüm, günlər mənə gün yazmağı unutdu, gülüm, günün güllərimi qurutdu. Bu ömürdü, kim qazandı, kim uddu, peşimanı kim olacaq, nə bilim. Bax, burada bir ifadəyə sizin fikrinizi yönəltmək istəyirəm. Damağımda bal sevdanın tuşdadır. Baldan başı çıxanlar təsdiq eləyərlər. Balı təmizliyin yoxlamaq üçün ondan bir az dadanda sonda ağızda şirin yox bir tuş dad qalmalıdır. Çünki o güldən, çiçəkdən alınıbsa və mənim eşqim, mənim məhəbbətim bu qədər damağımda bal sevdanın tuşdadır. Bir məhəbbətin saflığının, təmizliyinin, ülviliyinin ölçüsü məhəbbətin balın sonradan ağızda tuş dadması ilə ölçülməsi, bu Məmməd Arazın yanaşmasıdır, Məmməd Arazın müqayisədir. Və bu yanaşmanı, bu müqayisəni biz poeziyada, Azərbaycan poeziyasında, istər klassiklərdə, aşıq poeziyamızda bundan güclü misralar var. Amma bu yoxdur, bu yenidir. Yaxud axır yetişəcək ayrılıqca. Yeni qafiyələr sistemi yaratdı, biz dedik ki, yenilikçi Məmməd Arazı. Yeni yanaşma, yaxud da ayrılığı görün necə ifadə edir. Xatirələrə bürünmüş bir ayrılıq olacaqsa, sonradan Məmməd Araz onu necə ifadə edəcək? Axır yetişəcək ayrılıq çağı, mən səndə, sən məndə alışasıyıq. Hələ bu görüşü bir-iki yaxın dosta tanışa da danışasıyıq. Xeyli susmayacaq yaddaşın səsi, sözün olmayacaq əvvəli, ardı, qəlbimdə bu adda qadın nəfəsi, qəlbimdə bu adda kişi yaşardı. Sonra bu ülfətin, gülüşün, sözün odu yavaş-yavaş soyacaqdı. Sonrasa bu hislər ürəyimizin gizli bir hissində uyacaqdı. Qalacaq bir uzun, bir şirin nağıl yolu yormayacaq nə məktub, nə zənc. Ya məndən bir təbriş bayram qabağı, ya səndən bir barmaq kağız gələcək. Axır fikrimizə bir iti caynaq, girib bunları da didişdirəcək. Ən məhzun, kədərli anlarda bizə ancaq xatirələr görüşdürəcək. Ta heçinə demirəm, heçinə demirəm. Alışar sinəmdə söz aram-aram, mən sənə vəfalı yaddaşı möhkəm, şirin bir xatirə bağışlayıram. Yəni, ayrılanda da dərin bir insani hörmət, his, belə deyim, məhbətin ülviliyinə toxunmadan cismani ayrılıq, amma əbədi ülvi birlik hissi. Bax, bu Məmməd Arazın sevgi mövzusunda bizim oxuculara verdiyi bir böyük bir mesajdır. Yeni bir fikirdir, yeni bir tövbə idi. Doğrudan, təşəkkür edirik sana xalım. Çox sağ olun, Bəlvan çıxışlara görə. Amma musiqin qanadlarında həm də bir ayrıca zövq gətirir. Bəlkə o söylədiyiniz bir şey şəklində də Əhlivan müəllim, ustad sənətkarımız sizdən eşidək. Və həm də o filmdən yeri gəlmişkən, sonra xanım icazənizlə, dəyərli qonaqlarımız, Məmməd Arazın ömrünün axır çağlarında, deyəsən, o müsahibə alınıb, bir balaca çətin danışır, amma əsas odur ki, şairimiz danışır. O müsahibəni izləyək. Gəlin, daha sonra Əhlivan müəllimin bir də əli çıxışı ilə davam edəcəyik. Yəni, elə şeyləriniz varmı ki, bilməm, siz onları çap etməmsiniz? Vay, elə şeylərdir, vay, çoxdur. Vay, bir istəsi, bir elə gözləyə şeylərdir, çap etməmişəm. Mən elə şeylərdir, vay ki, bir sərt yadırlardır. Deməm, elə üçünsən. Onları çap etməmişəm. Aslində, elə bir bəkəm, elə bir feyran deyil, bir şey yoxdur. Ağla gələn nə məndən yar qalıb, məndən yar qala bilər. Elə bəs, o bitində deyil, bax. Məndən yar qala bilər, bunlar, dedi,
taramak lazımdır. Bu son dönemlerde yazdığınız şiirlerden. Diyebilirsiniz mi? Hele mehbapızı gördüm. İnsanızı bilmedim. Şehir hakkında düşmemde, sehbetçilerimde. Bizim böyle sanatçılar aramızı koymuyorlar yazmak. Bunların arasında yeri hesapladı. Sizin arasan, Nizami Yargöz'ün babamın arası, şehirden uzak olma dünyada çünkü Nizami'yi kurtardım. Ama şehrin doğrudan bir Nizami'yi kurtardı o da. Sonra bize Hüzur'u geldi, Resmi geldi. Zemani geldi, Fevkalası Şahinler'in geldi. Sabir geldi, Sabahat'ın geldi, Yasir Hoca'nın geldi. Ama siz yazmışsınız ben yazıyorum. Şey. Benim yaşımda ne değişildi? Benim gelişimde ne değişildi? Edebiyat var. Edebiyat mı soğuk, zengin edebiyattı soğuk, böyle edebiyattı. Doğrudan da şeyden uzağa bulmadın ama çiftliği yapmayı kurtardım da. Akıfezo'nun bir şey, şerhi beyana sıkmadı ama. Doğrudan da şerhi beyana sıkmadı. Mehmet Ağa sığır mı böyle bir dinleyin? Ben de sonra ben sığmam. Her anda hesabatı eğer özünün şey, sen ihtiyatta oluyorsun. Bir hesabatı var sen.
duman deyiləm, bağında tufan deyiləm. Bağında duman deyiləm, bağında tufan deyiləm. Sən geçsən qovan deyiləm. Sən qaçsan qovan deyiləm. Məndən qaçmağa nə var ki, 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 mən aşıq necə gözlər, necə qaş, necə gözlər alan qurban. Gözləri kibri çalan, yar yolun necə gözləyir. Dəli kürü xana razı. Xalqımız unudan deyil, gözəl şairimiz Məmməd Arazi. Aydar, aydar, ah, həməyə. Dilim dinməz, kipriklərim səsilər. Necə xoşdur ürəyimi kəs elə. Qalan ömrəy yarım ürək bəs eylər. Unut məni, aldat məni, at məni. Enişi qar, yoxşu qar bu yolun. Yad nəfəsdən buz qayası su olu. Yalan yolu beş addımlıq su yolu. Allat məni, umut məni, at məni. Sən ömrünün ateşində yananda, kölgən kimi gərəksizəm yanımda, qiymətli bir itik saxla yanımda, unut məni, aldat məni, at məni. Gözdən gözə körpü salmaq nə işdi, baxışların meylini tez dəyişdi, təzə attım özü təzə döyüşdü, aldat məni, unut məni, at məni. Bu sevdadan nə yetirdik, nə üzdük. Dalğasında nə qərq olduq, nə üzdük. Axır səni düzdə qoydu bu düzlük. Unut məni, aldat məni, at məni. Bir sözlə deyəcəm. Məmməd Arazın da şeirində Ələsgərin adını çəkir. Dədə Ələsgər deyir ki, dedim könül işmə dostluq camını, gen dünya başına dar olacaqdır. Ya dost olma, ya möhnətdən incimə, dost yolunda boran qar olacaqdır. Şairin yolları dumanlı, çiskinli, qarlı, boranlı yollardır. Deməli, 1985-86-cı ildə Məmməd Arazın o Sovet dövründə çıxan kitablarının ön sözün Məmməd Aslan yazıbdır. Mən oxumuşam onu başdan ayağa. Deyir ki, Məmməd Araz dedi, o qədər dedi, əvvəla dövlət o vaxtı Sovet dövrü onu çox sıxışdırdı. Deyir, bir dəfə mükafat alacaqdı. Bütün sənədləri gedibdir komissiyanın üstünə. Komissiyanın nümayəndələrindən biri özü də bəstəkar. Deyir, mən belə şair tanımıram. Məmməd Araz dedi, havalanmışdı. Mən belə şair tanımıram, mən nətər tanımıram. Bütün aləm, hamısı el, aləm Məmməd Arazın pişvazına çıxır bir rayonlara gedəndə ki, ay Allah, Məmməd Araz gəlir. Məmməd Arazın əyəqin altında nə qədər qurbanlar kəsilibdir. Sonra dedi, hörmətli həkimimiz, göz həkimi Paşa Qəlbinur var, Allah canını sağ eləsin. Paşa Qəlbinur cavan vaxtlarıdır, bunu başa salıblar ki, da, o bəstəkar sənə xəstəndi. Ona başa saldıqan ki, bu adam böyük şairdir, deyir, gəlir, deyir. Ola bax, kitabda belə yazıb. Məmməd müəllim, Allah canını sağ eləsin, sağdır, Allah canını sağ eləsin, Məmməd Aslan. Necə yazıb, mənim yadımda adamsın. Deməli, gəlir həmin bəstəkar, Paşa Qəlbinurun xəstəsi daxil, deyib ki, söz arası deyib ki, bəstəkarın da adını demirəm da, deyib ki, bəs siz şeir sevirsiniz, deyib, bəstəkar şeirləmiş, deyib.